Salam əziz və dəyərli Mercedes avtoizləyicilər. 2007-ci ilin 3 motor dizel 642 mühərrik. 20 min manat götürüb gəlirsiniz bu maşını almağa. Maşının bugünkü günə 1 manat belə xərci yoxdur. Benson patresli, panoramik lükdür. Orijinal üstündə AMG disk təkər var. Maşını biraz daha yaxından təqdim eləyək. Buyurun, salon hissəsində sizlərə təqdim edirəm. Uşaqlar, salonda kəsik, sökük, əlavə heç bir problem yoxdur. Polnu full komplektasiyadır. Sidenk qızdırıcıdan tutmuş, hər bir şeyə kimi işləydi. Arxa hissəsi də həmçinin çox səliqəlidir. Yəni əlavə söhbət ola bilməz. Yəni, özünüz də görürsünüz, hər bir şey idealdır. Panoramik damdır, bunu da göstərək. Yəni belə. Profildə nömrə var, əlaqə saxlayar. Yəni, kreditlə barterə görə heç kim narahat eləməz.